78 saylı Lerik seçki dairəsindən Yeni Azərbaycan Partiyasının yeganə namizədi İqbal Məmmədovun seçicilərlə kənd-bəkənd görüşləri uğurla davam edir. Deputatlığa namizəd İqbal Məmmədov növbəti uğurlu görüşünü Lerik rayonunun Conu kənd inzibati ərazi dairəsinə daxil olan kəndlərin sakinləri ilə keçirib. Görüş əsnasında qaldırılmış problemlərdən biri də bu inzibati ərazi vahidi daxilində olan kəndlərin yollarının keçilməz halda olması olub. Dövlət Neft şirkətinin maliyyə dəstəyi ilə keçilməz qayalıqlar partladılaraq illər boyu bu ərazi kəndlərinin yol problemləri də həllini tapıb. Sonradan bu yol dövlət proqramına daxil edilərək ölkə prezidentinin müvafiq sərəncamına əsasən əsaslı tikintisinə başlanılmış və ölkə başçısı tərəfindən 2018-ci ilin oktyabr ayında 27 kilometrlik Piran Hamarat Vijager yolunun açılışı həyata keçirilib. Kənd sakinləri Yeni Azərbaycan Partiyasının siyasi xəttini dəstəklədiklərini və bu partiyanın namizədi İqbal Məmmədova səs verəcəklərini bildiriblər. İqbal Məmmədov havanın sərt keçməsinə baxmayaraq onunla görüşə gələn kənd ağsaqqallarına və sakinlərinə minnətdarlığını bildirib. Ölkə büdcəsidir, ölkəmizin güclü olmasa sübut biri budur. Baxdılar burada heç insanlar ancaq cığır yoluyur. Bu dövlətin gücü bu deməkdir. Allah prezidentimizin canını qorusun. Görün nələr yarandı. Ən ucqar bir rayon Lerikdə gəlsin o müxalifət yönlü insanlar gəlsin bu Lerikimizə. Ən ucqar rayon Lerikimizdə bu dağları görürüz. Bu dağlar kimi. İndi bu dağları partlattıq, yol açdıq. Bu nədən kim?